Hər kəsə salam, Uznet kanalına xoş gəlmisiniz. Dostlar, bu günki videoda biz Teams üzərindən testləri necə yaratmaq olarsa, o barədə danışacağıq. Bunun üçün Teams-ə daxil olmaq lazımdır və iki bölümdən bunu etmək olar. Birincisi, deməli, bu bölüm və ikincisi, bax bu bölüm. İndi hər iki bölüm haqqında danışacağıq. Ümumiyyətlə sonu söyləmək istəyirəm ki, bu video məhz müəllimlər üçündür. Yəni müəllimlər əgər Teams üzərindən testləri yaratmaq istəyirlərsə, bunu məhz bu cür etmək lazımdır. İlk öncə komandalar bölümü haqqında söyləyəcəm. Yəni əgər siz komandalara daxil olusuz, orada bildiyiniz kimi sizin sinifləriniz qeyd olunur. Yəni hansı siniflərdə siz dərs verirsinizsə, həmin siniflər. Və həmçinin ekranın sağ küncündə həmin bölmədə əlavə bölümü mövcuddur. Əlavə bölməyə daxil olandan sonra orada qeyd olunur elə bu tapşırıqlar bölümü. Yəni siz oradan da daxil ola bilərsiniz və yox, deməli birbaşa həmin bölməyə burdan da daxil ola bilərsiniz. Mən nümunə olaraq məs bu bölüm üzərindən göstərəcəyəm ki, bunu necə etmək olar. Deməli keçirik zadaniyyatlar bölümünə, yəni tapşırıqlar bölümünə. Burada deməli yeniisini yarad bölümünü seçmək lazımdır. Burada gördüyünüz kimi əlavə olaraq deməli artıq yaradılanlar da gəldə olunur burada. Bunu seçəndən sonra burada testi seçirik. Burada deməli testi yaradanda sizdən soruşur ki, hansı sinif üçün siz həmin testi yaratmaq istəyirsiniz? Sizə lazım olan sinifi seçirsiniz və davam et düyməsini seçirsiniz. Bu bölümdə isə yeni testi yarad seçirik və növbəti düyməsini seçirik. Və artıq gördüyünüz kimi başqa bir səhifə açılır və həmin səhifədə siz artıq başlayırsınız həmin testləri yaratmağa. Testlər bax bu bölmədə yaradılır və bundan başqa deməli testləri yaradan zaman siz həminçinin bu bölməyə keçid alaraq şagird testləri necə görəcəksə onlara da baxa bilərsiniz. Yəni burada yaradırsınız, ondan başqa deməli keçirsiz bu bölmə və artıq deməli baxa bilərsiniz ki, yaratdığınız necə görsənəcəkdir. İndi isə gəlin keçək testlərin yaradılmasına. Testləri yaratmaq üçün ilk öncə deməli bu bölümü seçməli ki testin adını yazaq. Burada gördüyünüz kimi testin adını yazırsınız və bundan başqa həmçinin test haqqında da yaza bilərsiniz. Yəni qısaca olaraq ikinci sətirdə testinə barədədirsə ona dair məlumat yaza bilərsiniz. Ondan sonra keçirik deməli add new düyməsinə, ola bilsin ki kimdə rus dilindədirsə orada yazılacaqdır dabavit. Və yaxud yenisini əlavə et. Burada gördüyünüz kimi artıq testlərin strukturu qurulur. Yəni siz seçməlisiniz ki test necə əks olunmalıdır. Yəni sual cavab şəklində və yaxud misal üçün siz sual verirsiniz və şagird cavab qeyd etməlidir və bu cür, yəni sizdə imkan mövcuddur ki, bu testləri belə qurasınız. Əgər siz istəyirsiniz ki, sual verəsiniz və sualda bir neçə cavab imkanı olsun, onda siz choice bölümünü seçməlisiniz. Yəni seçimi imkanı. Onu seçəndən sonra artıq sualı yazırsınız, sualı yazandan sonra isə cavab imkanlarını verirsiniz. İndi ona keçid edib baxacağıq. Burada gördüyünüz kimi sual bir yeydə olunur, siz sualın özünü yazırsınız, ondan sonra deməli cavabları qeyd edirsiniz və düzgün cavabın yanında bax bu işarəni qeyd edirsiniz ki, bu doğru cavabdır ki, sistem də bunu bilsin. Yəni şagird də cavab verəndə əlbəttə ki, bu onlar üçün əks olunmayacaq, amma onlar cavab verəndən sonra artıq sistem görəcək ki, doğru cavab veriblər, yoxsa yox. Çünki siz öncədən göstərmisiniz ki, doğru cavab məhz budur. Ona başqa giriş seçimi imkanı testdə 2 dəfə yoxdur. Daha çox vermək istəyirsə, burada gördüyünüz kimi add option qeyd olunur. Yəni əlavə seçim imkanı Bunu seçirsiniz və əlavə olaraq da bir neçə bölüm yarada bilərsiniz. Həmçinin onu söyləmək istəyirəm ki, burada points bölümü mövcuddur, yəni ballar bölümü. Hər bir testə görə müəyyən bal qeyd edə bilərsiniz. Məsəl üçün 5 bal və əgər şagird buna doğru cavab verirsə, 5 bal qazanır. Həmçinin gördüyünüz kimi burada əlavə 2 dændi bölüm mövcuddur. Bu bölümlər nə üçündür? Əgər sizdə məsəl üçün bir cavab yox, bir neçə cavabdırsa, yəni şagird bir neçə cavab verə bilərsə, onda deməli siz həmin bölümü seçirsiniz və yuxarıda bu işarədən ənisini digər bölüm üçün də gəlirsiniz. Ondan başqa isə gördüyünüz kimi sağ küncdə bu düymə onu bildirir ki, şagird mütləq olaraq bu suala cavab verməli. Yəni buna cavab verməsə testləri bitirə bilməyəcək. 1-ci sualı yazandan sonra isə artıq keçid ala bilərsiz növbəti suala və yenisini yaratmaq üçün sadəcə "Ədini" düyməsini seçirsiniz və yenisini yaradırsınız. Və nümunə olaraq mən sadəcə göstərirəm ki, bax belə olacaqdır. Yəni testin adı, test haqqında, sual 1 və seçim imkanları. Bu məlumatları doldurandan sonra keçirsiniz seçənəkləri bölümünə və seçənəklər bölümdə müəyyən bir seçənəkləri quraşdırmaq olar ki, yəni testin sonunda necə olacaqdır, testi nə vaxt keçmə olar, ümiyyətlə və ə nə vaxt başlamaq olar və nə vaxt bitirmək olar və bu kim məlumatlar burada qeyd olunur. Bunun üçün deməli keçid alırıq ekran sağ küncünə, seçinəklər bölməyə daxil oluruq və burada gördüyünüz kimi bir neçə məlumatlar qeyd olunur. Birincisi odur ki, əgər şagird deməli cavabları bitirəndən sonra dərhal ə, öz cavabı haqqında məlumat alacaqdır. Yəni ümumiyyətlə neçə bal topluyursa, dərhal həmin məlumat qeyd olunacaqdır. İkinci məlumatlar ondan ibarətdir ki, bu testi kimlər görə bilər? A, onu da siz seçirsiniz və ondan başqa Həmin bölümdə siz saatı da seçə bilərsiniz. Gördüyünüz kimi start date var və end date mövcuddur. Həmin bölümləri də dolduraraq siz müəyyən vaxtı təyin edə bilərsiniz ki, həmin saatda həmin sinifə artıq həmin suallar getsin. Bunları qeyd eləyəndən sonra share düyməsini seçirsiniz və bununla da həmin testi dərhal ötürə bilərsiniz həmin sinifə. Sonra daxil ola bilərsiniz deməkli tapşırıqlar bölümünə və artıq təyin olunanlara baxa bilərsiz ki, həmin məlumat, yəni həmin tez hansının ki, siz yaratmısınız, təyin olunub yoxsa təyin olunmuyor pəmis sinif üçün. Bu qədər dostlarım, deyirəm ki, bu məlumat sizin üçün faydalı oldu, kanalımıza abunə olmağını unutmayın və növbəti videolarda görüşməyəmədəyim.